Sürü qardaşı, mən sizə səhv edirəm. Mən heç vaxt uşaqlarınıza rəhmət deməmişəm. Şəhidlərimizə salam olsun. Qubaq babamız başda olmaq şərti ilə. Bugün onun günüdür. Bugün onun anam günüdür. Və Qubatımızın evdə Qubat adlı bir oğlu böyümür. Onun iki evladı var. Rəbbim onları sizə gözü dolusu versin, gözəl bacım. Xeyirli, imanlı, vətənə layiq, atasına, anasına, nənəsinə, babasına layiq bir evlad olsun inşallah. Allah səbrinizi dolu versin, sizə can sağlığı versin. O körpə balaları da vətənə layiqli, dəyərli bir evlad kimi böyüdəsiniz. Allahdan sizə səbir diləyirəm. Mən unutdum deməyə, Əhməd qardaş da sözü mənə verir hər dəfə. Sağ olun, Əhməd qardaş. Bilən bilir, bilməyən də bilsin ki, mən bunu hər dəfə deməyə özümə borç bilirəm. Çünki Əhməd qardaş 13 ildən sonra Nəzir Niyazla dünyaya gəlmiş. 18 yaşlı şəhid Abdullahın atasıdır, evin yeganə evladı. Mən sizə də səbir diləyirəm, Əhməd qardaş. Allah Abdullah balamızın da məqamını ucadan uca eləsin, salam olsun ona da. Sizlərə də səbir diləyirəm, Varda bacıya da sizə də. Və mən əslində şairə deyiləm. Amma yəqin ki, dərd insanı yazdırır. Bayaq Əhməd qardaş payızdan danışdı. Mənə payız adlı bir şeyim var, müsaadənizlə onu deyərdim. Üç fəsildən sonra gəlib, 3000 oğulu götürüb. Niyə boş qayıtdım payız? Səni hiç sevmərim payız. Ümütləri soğan ayır, 3000 ananın harayı. Sənə yetmədim payız, səni hiç sevmədim payız. Yaz ömrümü xəzan etdim, ömrümü quşu gətirdim, tək oğlumu alıb getdim. Əzamini qaytar geri, Qubatımı qaytar geri, şəhidləri qaytar geri, ya da heç vaxt gəlmə payız, ya da heç vaxt gəlmə payız. Payızın soğuğun ay, bu anaların, bu ataların ömrünə elə bir misralarla, elə bir ağır misralarla gəldi ki, ölür günə qədər zəfər də olsa, anım da olsa bizim xatirəmizdə zəfərin içində bir kədər kimi də yaşayacaq. Atalar, analar, hər birinizə səbir diləyirəm. Allah sizlərə ömür versin. Siz yaşayın ki, şəhidlər də yaşasın. Təkrar-təkrar Qubat balamıza salam olsun. Allah onun evlatlarını saxlasın. Və şəhid anaları adından mücəl bacan bir xatirə şəkil olsun. Ən azından analar evlatlarından bir yerdə sənin evində bir xatirə kimi qalsın. Çox sağ olun, Üyə xanım. Allah sizlərə səbir versin.